adınızın qoyulması Çingizin o atınız adınızı qoyuldu. Nəsildə belə bir adam olub, yoxsa o elə türk dilində o qədim böyük bir xaqan ona görə nəsə götürülüb. Yoxsa nəsildə olub Çingiz adınızı qoyulub? Yox. Nəsildə olmuyor. Olmayıb. Yəni yəqin maraqlanmısınız da niyə mənim adımı Çingiz qoyublar. Bu mənim adım çox bir maraqlı hadisə oldu. Mən adımın Çingiz olmasını ancaq 7 yaşında bilmişəm. Deməli, mən anadan olanda mən günorta anadan olmuşam. Atam mənim adımı Gündüz qoyub. Gündüz qoyub. Sonra elə olub ki, mənim adımı Zaksta o vaxt Metrika. metrika yazanda nedirsə olub, Gündüz adını başa düşməyiblər, götürüb Çingiz yazıblar. Və hamının yadından çıxıb ki, mənim metrikada adım Çingizdir. Hə. Və mən məktəbə gedənəcən bilmirdim ki, mənim adım Gündüzdür. Hətta ilk dərsdə o şagirdlərin adını oxuyanda durmamışsınız. Çingiz doyublar, mən durmamışam. Hətta belə bir hadisə. Sonra görüblər daha indi səhv yazıbsa deyiblər qoy qalsın. Yox, sonra da Sovet qanunu var. Evet. Da qanuna əsasən mən 18 yaşından sonra özümün iştirakı ilə adımı dəyişə bilərdim. Yəni valideynlər mənim artıq adımı dəyişməyə ixtiyarı yox idi. Ancaq qanuna görə özüm gərək müraciət edirdim. Amma 18 yaşına qədər mən artıq Çingiz kimi. Hamı Çingiz. Hamı Çingiz.